Çox qeyrə olsun. İlk dərsimiz natural ədədlər. Natural ədədlər sayıla bilən bütün ədədlər natural ədəddir. Yəni əşyanın miqdarını göstərə bilən bütün ədədlər natural ədədlərdir. Bunlara misal olaraq 1, 2, 3, 10, 15, 20, 100 və s. və natural ədədlər sonsuzdur. 0 natural ədəd deyil. Çünki 0-dan başlayan hər hansı bir əşya sayı göstərən ədədimiz yoxdur. Yəni 0 həm rəqəmdir, həm ədəd, amma natural ədəd deyil. Sonra bizdə var ədədlərdə tək və cüt ədədlər. 2-yə tam bölünməyən, 2-yə tam bölünməyən bütün ədədlər tək ədədlərdir. Buna misal olaraq 1, 3, 5, 7, 11, 15, 17, 19 və s. göstərə bilərik. Amma 2-yə bölünən bütün ədədlər cüt ədədlər sayılır. 2-yə tam bölünən ədədlərin də sonu 0, 2, 4, 6, 8-lə bitən ədədlərdir. 0 özü də düz ədəd sayılır. 0 həm də rəqəmdir, həm ədəddir, amma natural ədəd deyil. Natural ədədlər deyə hansılardır? Say göstərən ədədlərdir. Sonra bizdə var ədədlərdən sadə və mürəkkəb ədədlər. Sadə ədədlər 1-ə 1-də ədədin özünə bölünən ədədlərdir. Yəni həmin ədədə bölünən ədədlərdir. Mürəkkəb ədədlər isə 3 və daha artıq böləni olan ədədlərdir. 3 və daha artıq böləni olan ədədlər məsələn 4, 6, 12, 27, 32, 36, 48, 45 və sair ədədlər göstərə bilərik. Ən kiçik mürəkkəb ədəd 4-dür. Çoxları məsələn çaşır burada 2 fikirləşir. 2 Ən kiçik sadə ədəddir. Çünki biz dedik axı 3 və daha artıq böləni olan ədədlər. 2-nin amma 2-nə böləni var axı. 1, 1 özü, ikincisi isə 2-nin elə özü. Yəni hə 2 həm 1-ə bölünür, həm 2-yə bölünür. Ona görə sadə ədəddir. Ən kiçik mürəkkəb ədədimiz oldu 4. Dörd. 4-ün çünki bölənləri hansıdır? 1-dir, 4-dür, 1 də 2. 6-nın bölənləri hansılardır? Məsələn, 6-nın bölənləri 3-dür, 2-dir, 6-nın özüdür, 1-dir. Yəni bölənlərin sayı 3 və daha artıq olan ədədlər mürəkkəb ədədlər sayılacaq. 1 isə nə sadə ədəddir, nə də mürəkkəb. Yəni 1 nə sadə ədəddir, nə də mürəkkəb. Bunu yadda saxlayırıq. Sadə ədədlərə misal olaraq isə sadə ədədlər 2, 3, 11, 19, 23. 2 niyə sadədir? Çünki 2-nin 2 iki dənə böləni var. 1 özüdür, 1 də 1. Cüt ədədlərin içində yeganə 2 ədədidir ki, təkcə 2 ədəddir. Həm sadədir, həm də cüt ədəddir. Cüt ədədlərin bütün hamısı mürəkkəbdir, tərsi də düz ədədlərindən olan 2 ədədi isə sadə ədəddir. Bütün bunu qayda kimi yadda saxladıq. Demək bütün cüt ədədlər mürəkkəbdir, təkcə 2 ədədindən başqa. Bizim 10 dənə rəqəmimiz var. Ədədlərimiz isə sonsuzdur. Rəqəmlərimiz hansıdır? 0 1 2 3 4 5 6 7 8 9 bizim rəqəmlərimizdir. Rəqəmlərimiz həm də ədədlərimiz sayılır. 0 1 2 3 4 5 6 7 8 9 həm rəqəmdir, həm ədəd. Amma 10, 20, 23, 47, 180, 1294 və s. yəni müxtəlif sonsuz sayda ədədlər deyə bilərik. Bu ədədlər isə rəqəm deyil, sadə ədəddir. Rəqəmlərimiz neçə nə oldu? 10 dənə rəqəmimiz var. 1-dən 9-a qədər, bir də 0. Bunlar oldu rəqəm. 10 dənə rəqəmimiz oldu sonsuz sayıda isə ədədimiz. Ən böyük ortaq böləndə. Ən böyük ortaq böləndə verilmiş ədədlərin hər birini sadə vuruqlar ayırırıq və ortaq olanlar götürülür. Ən böyük ortaq vuruq. Yəni bu nə deməkdir? Verilən iki ədədin və ya da üç ədədi veriliblər, dörd ədədi verilə bilər, fərq yoxdur. Bunlar üçün ortaq olan, yəni ikisini də bölə bilən ədəd, ikisinə də niyə bölünsün? Həmin ədədi götürürük. Görürsüz, 10 məsəl üçün ən böyük ortaq bölən 18-in 24. 18-in sadə vuruğu bölünür 2-yə. 9. 9 bölünür e, 3-ə düşür 3. 3-ü də 3-ə böləndə 1. 18-in sadə vuruqları oldu 2, 3, 3. 24-ü isə sadə vuruqları ilə 24 2-yə bölünür 12. 12-ni 2-yə bölürük 6. 6-nı 2-yə bölürük 3. 3-ü 3-ə böləndə 1. Ortak olanlar hansıdır burada? Ortak olanlar 2-yə baxırıq. 2 ortaqdır. Bəli. Yazırıq 2. Vurusun. 3 ortaqdır. Bəli vurulsun 3-ə. Amma 18-də 1 3 qaldı. 10 belə deyək, ortaqı artıq yoxdur. Çünki digər 3-ü 9-u e, sadə vırla ayrlandı. Yəni 2-nin aşağısı bu üstə bu 3-ü götürmüşdür yəbən. E, bu 3 üç, bu 3-ünə götürüldü. Başqa bir 3 ortaq olan var? Xeyr. Bu 3 isə təkdir. Yəni burada əlavə 3 yoxdur. Olsun bu 2. 2-nə ol ortaq olan götürdük. Amma e, burdakı 2-lərlə ortaq olan bu tərəfdə yoxdur. Sadəcə ortaq olanları götürdük. Əgər 2 * 3 = 6. Yəni 18-in və 24-ün ən böyük ortaq böləni 6-dır. Çünki 6 həm 18-ə bölünür, həm 24-ə. Məsələn, 2 də bölünür, amma ən böyükü 6-dır. 6-dan üstə olan, böyük olan ədəd 18-ə və 24-ə bölünür, amma tam bölünmür. Ən böyük ortaq böləndə tam bölünən lazımdır bizə. Əlavə nümunəyə baxaq. Ən böyük ortaq bölən 504 və 756-nı soruşulur. 504-ü sadə vuruqlara ayırırıq. 504 sadə vuruqlara ayıranda isə ən birinci, yəni ən kiçik sadə ədədimiz nə idi? Ən kiçik sadə ədədimiz 2-dir. 2-dən bölməyə başlayırıq. 504-ü 2-yə bölürük, 252. 252-ni 2-yə böləndə 126, 126-nı 2-yə bölürük, düşür. 63, 63-ü 3-ə bölürük, 21, 21 3-ə bölünür, 7. 7 isə 7-yə bölünür, 1. Sonra 756-nı da sadə vuruqlara ayırıq. 756 2-yə bölünür, 378, 2-yə bölürük, bölür, 189 bizə 933-ü bölürük. 63, 63-ü 3-ə e bölürük, 21. 21-i də 3-ə e bölürük, 7. 7-yə 7-yə e bölürük. İndi həm beləcə orta bənddə nə indi ortaqlar ötürülür. Burada bağlıq 2 var, burada da var. Burada 2 var? Var. Burada 2 var, amma burada yoxdur. Deməli götürmürük. Sonra 3-ə baxırıq. 3 var, burada da var. 1 də 3 var, burada da var. 7 var, burada da var. Boş qalan burada nə oldu? Burada 2 oldu. Burada isə 3 oldu. Çünki buların bir-birinin qarşılığı yox və ortaq olanlar bir tərəfdə, isə hasillərini yazırıq. Ortaq olanlar hansı oldu? 2 dənə 2, 2 dənə 3, 1 dənə 7. 14 də 2 vuruqlu 2 vuruqlu 3 vuruqlu 1 daha 3 vuruqlu 7 düşür 2-ni 252. Yəni ən böyük ortaq bölən 504-ünə 756 üçün 252-dir. Çünki 504-ü 252-yə bölünür tam 2 düşür cavab. 756-da 252-yə bölünür 3 düşür cavab. Ən kiçik ortaq böləndə isə ən kiçik ortaq böləndə yenə ədədləri sadə vuruqlara ayırırıq və digərində olmayanları yanına gətiririk. Bunun üçün də daha rahat yadda saxlamaq üçün ən böyüğünü yazıb digər olmayanları gətirə bilərik. Necə nümunəyə baxaq? Məsəl üçün ən kiçik ortaq bulan 45 ilə 20dirsə, 45 vurusunu avtomatik yazıb digər olmayanların gətirə bilərsiniz. 45-i sadə vuruqlara ayırıq. 45 bölünür 3-ə 15, 15 bölünür 3-ə 5, 5 beşe 1. 20-ni isə sadə vuruqlarında 20 bölünür 2-yə 10, 10 ikiyə bölünür 5, 5 beşe düşür 1. 45-i hazır şəkildə yazıb saxlaya bilərik. 45-in sadə vuruqlarının içində 3, 3, 5 ondan başqa olmayan ədəd hansıdır? 2, 1 də 2-dir. 5 vardısa artıq gətirmirik. Çünki 5 var. Yəni ən böyük ortaq böləni əksinə götürürük. Ən böyük ortaq bölən nə idi? Ortak olmalı idi. Ən kiçisi ortaq böləndə isə ortaq yox, olmayanlar gəlmir. Olmayanlar hansılardır? 2-lər. Ona görə 45 vuruğsun 2, 1 də vuruğsun 2 180. 180 həm 45-ə bölünür həm də 120-yə tam bölünür. Yəni 180-dən üstə də ədədlər var, amma bizə nə lazımdır? Ən kiçik ortaq böləni. Ona görə bularçı ən kiçik ortaq bölən oldu. 180 oldu. 180-dən aşağı olan ədədlər. 45-ə də 20-yə də bölsək heç bir ədəd e, yəni ortaq bularçının olan ədəd tam bölünməyəcək. İkinci nümunəyə baxaq. İkinci nümunəmizdə isə ən kiçik ortaq bölən 35 və 63-ün. Ən böyüyü hansıdır? 63 vuruğun hazır şəkildə saxlayırıq. Yəni ən böyüyü onsuz budur. Biz də ona olmayanlar onun sadə vurğunda olmayanları gətirəcək. Baxırıq 63 üstə 3 3 7 var. Yəni bizdə var olanlar gələcək. Yəni var olanların üstünə də xətcəkə bilərsiniz daha rahat. Yəni ona görə 7 getdi. Çünki 7 burada var idi. Hansı yoxdur? 5 yoxdur. 5-i gətirəcək. Yəni 63 vurulsun 5-i, o da eləyir 315. Ən kiçik ortaq bölən 35-nə 63-ün 315 oldu. 315-dən aşağı olan ədədi 35-ə də 63 də 63-ə də bölsək hər hansı birinə və yax da ikisinə də tam bölünmür ədədlərin atlışı nədir? Nəcəticə bizə çox vaxt məsələlərdə verir. ABC-dir, üstünə xətt çəkilir. Yəni bu nə deməkdir? Bu 1 ədəddir. Yəni minli ədəddə ola bilər. ABC yüzlü ədəddə ola bilər. Tutaq ki, bizim bir ədədimiz var. Məsələn, ədədimiz 345-dir. 345-i biz necə yaza bilərik? 300 + 40 + 5 kimi. Bu da A nəli hansı yerdə durubdu? A durduğu yer minli B-nin durduğu yer yüzlükdür. C-nin durduğu yer onluqdur. D-nin durduğu yeri isə təklikdir. Ona görə 1000A üstə 100B yüze 100 vururuq. Bunu 1000-ə vururuq birinci. Üstə 10C -si + D. Bu da e, necə? Tutaq ki, ədədimiz elə 4781-dir. 4-ü vuraq 1000-ə, eləyir 4000. Üstə gəlsin. 4781-i dəxa. 7-ni vuraq 100-ə 700, 8-i vuraq 10-a 80, 1-i də 1-ə vıranda 100 yenidə bir eləyir. Yəni 4781 açılışı bu qaydada olmur. Məsələn aşağıda nümunədə yazmışam. Ədədimiz 8452dir. 8000-ə vuranda 8000, üstələsin 400-ə vuranda 400, 5i 10-a vuranda 50, 2-ni 1-ə vuranda 2. Yəni toplasdaq bunları yenidə eləyəcək 8452. Açılışı bu formadadır. Yüzdəyi olan hissəsinə baxılır isə, yüzdə hissəsində. Məsələn ABC o nədir? A nəyin yerində durub? Yüzlük. Demə 100. Ad. B nəyin yerində durur? 10luq. Demək 10 bit. C nəyin yerində durub? Təklik. Demək tək eləcə özüdür. Çünki hər hansı bir ədəd 1-ə vıranda həmin ədədin özəyidir. E, sonra məsələlərdə necə verə bilər? Məsələn, məsələdə yazır AB üstəgənsin BC üstəgənsin CA. Bunlar necə? AB A nədir? Onluqdur. Demək 10A. On B nədir? Təklik. Üstəgənsin 1B e, təklikdə durduğuna görə. İkincisində BC-dir. B, B nəyin yerində durub? Onluğun yerində. Burada olan B nəyin yerində durub? Onluğun yerin Yəni 10B senadır təklik üstə gəlsin C. Burda üçüncüsündə olan C nəyin yerində durubdur? Onluğun yerində. 10C on üstə gəlsin A. Hər bir şeyindən fikir verisiniz. 10A buradan 1A buradan. Bu eləyir 11A. 10B buradan 1B buradan. Bu eləyir 11B. 10C buradan 1C də buradan. Bu deyilir 11-si. Yəni 11a üstə 11 bir üstə yəni əslən 11-sidir. Və ya da 11-i mötərizə xaricinə çıxarıb 11 vurulsun a üstə b üstə c şəklində də yaza bilərik. Sonra bizdə var mərtəbə qiyməti, mərtəbə vahidi, mərtəbə vahidinin sayı. Bunu burada yazdığım ədədlə tam görə bilərsiniz. Yəni xəttin aşağısında, qırmızı xəttin aşağısında olan 9875-ə baxıb orada tam şəkildə başa düşə bilərsiniz. Mərtəbə qiyməti desə, məsəl üçün sizə desə 9-un durduğu yerin mərtəbə qiyməti neçəsə? 9 hansı yerdə durub? 5 təkli, 7 onluq, 10, 8 yüzlük, 9 minlik. Demək 9-un durduğu yerin mərtəbə qiyməti neçədir? 9000-dir. 8-in durduğu mərtəbə qiyməti neçədir? 8 hansı yerdə durubdur? Yüzlük yerdə. 8-i yüzə vuranda 800. 7 hansı yerdə durub? Onluq yerdə. 7 * 10, 10 = 70. 5 hansı yerdə durub? Təkli yerdə. 5 * 1 = 5. Deməli mərtəbə qiyməti oldu hansı yerdə durubsan? Həmin ədədi vururuq. Yüzlük yerdə durubsa 100-ə, minlik yerdə durubsa 1000-ə, onluq yerdə durubsa 10-a. Bu oldu mərtəbə qiyməti. Mərtəbə vahidi deyəndə isə mərtəbə vahidi orada duran ədədlərin heç birinin önəmi yoxdur. Yəni necə önəm yoxdur? 8-dir, 9-dur, 5-dir, 3-dür, 2-dir, 0-dur hətta. 0 belə olsun, onun orada durmağının heç bir önəmi yoxdur. Məsələn bizə deyir 9-un durduğu yerin mərtəbə vahidi neçədir? 9 hansı yerdə durub? Minlik yer. Deməlim minlik idi. Yəni 9 olmaya da bilərdi, 7 də ola bilərdi, 10 da ola bilərdi, 1 də ola bilər, fərqi yoxdur. Onun mərtəbə vahidi neçədir? Mərtəbə vahidi onun 1000-dir. 8-in durduğu mərtəbə vahidini soruşsa bizdən o 100-dür. 7-nin durduğu mərtəbə vahidi 10-dur. 5-in durduğu mərtəbə vahidi isə 1-dir. Sonra bizdən soruşsa mərtəbə vahidinin sayı soruşar. Məsələn deyir ki, 9-un durduğu yerin mərtəbə vahidinin sayı, sayı ilə üstündə, yəni nəyinsə bir sayını göstərsəniz, deməli bu olmadı. Tək rəqəm şəklində göstərə bilər. Artıq ədəd yox, rəqəm şəklində. Rəqəmlər də deyək hansılardır? 0-dan ta 9-a qədər. 9-un durduğu yerin mərtəbə vahidinin sayı neçədir? Sayı ilə 9-dur. 8-in durduğu yerin mərtəbə vahidinin sayı 8-dir. 7-nin də ehtiyac azı 5-in də o qayda ilə. Sonra bizdə var siniflər. Siniflər yadda saxlayın. 3-3 qruplara bölünür. Yəni burada göstərdiyim kimi də silflər 3-3 qrupa bölünür. Təkcilçilər sinifi, minçilər sinifi, milyonluqlar sinifi, milyardlıqlar, trilyon və beləcə davam eləyir. Ədədi məsələn bizə çox vaxt verir oxunuşu və yaxud ədədi sözlə verilir, bizdən yazılışı. Məsələn, üçün burada uzun bir ədəd yazmışıq və bizə oxunuşu eləyir. Və ə, sağdan başlayaraq ədədləri 3-üz siniflərə bölünsüz. Yəni burada göstərdiyim 593 nə var? təşkilik var. 924 nə var? minlik var. 8008 o qabaq olar. Tut biz ona əksin 800 kimi yox. 8 dənə nə var? E, milyonluq var. 624 dənə nə var? milyardlıq. Demək, ədədimiz nəçi oldu? 624 milyard 8 milyon 924593. Yəni soldan başlayırsınız, üç-üç qruplara ayırırsınız və ədədləri orada yazırsınız. Digər ədədimizə baxaq. Digər ədədimiz, e, məsəl üçün, yenə də uzun bir ədəd yazıldı. Yenə soldan başlayırıq 1-1 nömrələməyə. 0 23. Yəni 0 23 demirik ki, biz buna 23 deyirik. Deməli 23 nəyimiz var? Təkliyimiz 0 0 6. Yəni 6 dənə bizim nəyimiz var. Artıq ikincisi nə idi? Minlik, minliyimiz 4 dənə nəyimiz var. Milyonluğumuz 2 dənəyimiz var. Milliardlığımız 701 dənəyimiz var. Trilyonluğumuz. Demə ədədimizin oxunuşu nə necə olacaq? Ədədimizin oxunuşu olacaq 701 trilyon 2 milyard 4 milyon 6023 Dərsimiz bu qədər. Gələn dərslərdə de görsənədək hamınıza uğurlar.